Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Müğənni Cəmil Əfəndi Bakıda ağır qəza keçirib. Ölkəst Plaza istinadən xəbər verir ki, müğənni idarə etdiyi bəyən markalı avtomobillə qəzaya düşüb. Cəmilin vəziyyətinin yaxşı olduğu bildirilir, hər hansı ciddi bir xəsarət almayıb. Lakin kadrlardan da göründüyü kimi avtomobilinə ciddi ziyan dəyib.